Salam əziz izleyicilərim. Bu gün quzuların müalicəsi haqqında danışacağam sizə. Buradaqda əsas e, belə deyək, çəkilərin alınmama səbəblərindən biri müalicənin düzgün edilməməsidir. Bunu öyrənmək istəyirsinizsə, onda videonu axıra kimi izləyin, kanala abunə olmağı da unutmayın. Keçək əsas mövzuya, quzuların müalicəsi. Quzuların müalicəsi 15 gün ərzində, 15-12 gün ərzində aparılmalıdır. E, burada tam e, şəraitdə e, quzular müalicə olunmalıdır ki, səhrsu gün bizdə problem olmasın, kökəlməyə qarşı. Bunu necə eləyəcəyik? Birinci başlayaq çöl parazitlərindən. Çöl parazitləri bit birədir. Bunun müalicəsi lazımdır birinci növbədə. Bunu necə eləyəcəyik? Onun haqqında da məlumat verəcəm. Sadəcə olaraq Ə, sıralığı sadalamaq istəyirəm iç parazitlərdə bunlar nədir bu qurtlardır ağdiyər qurdu var ki bundan sonra qaradiyər qurdu var bağırsaq qurdu var bunlar mütləqli şəkildə təmizlənməlidir təmizlənməsə düzgün şəraitdə təmizlənməsə onda iç parazitdəki olan qurtlar heyvana verdiyimiz yemi onlar yeyirlər və onların sürətli inkişafı olur sonra isə soyuq dəymə. Soyuq dəyməyən də burun axıntısıdır. Öskürmədir. Sonra qızdırmanın qalxmasının səbəblərindən biri də soyuq dəyməndir. Bunun bir çox səbəbləri var qızdırmanın. Onu da e, sizlərə deyəcəm. İndi keçək bit birədən e, təmizlənmə. Bit birədən təmizlənməkdən ötürü mütləqli şəkildə quzularınız qırxılmalıdır. Ə, bu çox adam deyir ki, quzu qırxıldı, toxluya çevrilir. Xeyr, toxlunun başqa bir funksiyası var, quzunun isə başqa bir funksiyası var. Burada yaş məsələləsi var, diş məsələləri var ki, bundan bilinir quzu hansıdır, toxlu hansıdır. Sadəcə olaraq bu qəssəflərin ətin qiymətini düşürdürməsi səbəbindən alınan bir nəhrdir ki, quzu qırxılmalı deyil. Quzun nəyə görə qırxılmalıdır? Bit birədən təmizlənməsi üçün. E, bitin müəyyən qədər təmizləyə bilirik, amma birəni təmizləyə bilmirik. Çünki e, birə gənə deyək də, gənə e, getdi, yapışdısa, e, yapışdısa dəriyə, o dəridə qalır, müəyyən müddətdə qalır, onu tam şəkildə biz apara bilmirik. Ona görə qırxılması daha məcləhaya uyğundur. Çimizdirmək, e, belə deyək də, tam əsas funksiyalardan biri deyil. Çünki heyvan çox stressə düşür. Boğulmada, qırxılmada da stressə düşür, amma e, heyvan rahatlaşır. Burda qırxılmanın əsas e, üç gümlərindən biri də onu deyək ki, biz burada qüvvətli yemi daha çox verəcəyik. İndi məndən işləyən insanlar bilir, yemin keyfiyyəti necədir. Tək arpa ilə biz bəsləmirik, başqa bir yemlərimiz var. Onun sayəsində heyvan daha yaxşı kökəlməyə doğru gedir və burada o ki, kökəlməyə doğru getdikdə tük sıxlığı daha çox çoxalır və belə deyək də boynuz qışa, bu tükdür, dırnaqdır, bunlar hamısı boynuz qışa deyilir. Onların sürətli inkişafı tüçdə çox olanda ətə müəyyən qədər az ə, gedir və tükün sıxlığı daha çox çoxalır ki həm heyvan ə e, stilik çox olur. Yemə bir balaca az gələ bilər, amma tüksüz olan heyvan daha yaxşı gələ e, bilər. Bunu mütləqli şəkildə nəzərdə e, saxlayın. Bu bit biranını təmizləmək, bu, bu bit biranını təmizləməkdən ötrə. Heyvan qırxılır, heyvan qırxılandan e, sonra isə yağlı dərman var. Dərmanların adlarını çəkilməyəcək. Çünki həm reklama gedir, həm də hər hansı bir firma ilə işləyəndə imli bu firmanı alsə, hər su gün siz nəticə görməyəndə Burda yaza bilərsiniz ki, Fərid məni 알dadır. Ona görə firma adları, dərman adları çəkilməyəcək. Yəni bilən insanlar bilir. Bu da bu dərman da yağlı dərmandır. Bu boynundan düz quyruğuna kimi tökülür. Tökləndən sonra isə 3 gün ərzində, 3-4 gün ərzində heyvanınıza heç nə elənmisiniz. Bu bu işləməsi üçündür mütləq şəkildə. Sonra isə biz nağarırıq bu bit birəni təmizlədikdən sonra isə ə, qan dərman iynəsi var. Ə, bu ə, əsasən beyin qurduna azadına görədir. Onu ə, vururuq. Həm də bu ə, bitin genənin dişlədiyi yerlərdə qana mikrob keçə bilər. Ona görə ə, bu dərmandan istifadə etmək ə lazımdır. Yorumda gör kim istəsə yazsın mənə o dərmanın adını yazacam sizə. Onu eliyisiz, o da ya boynunun arxasından ə, vurulur ya da ki, həmən kimi boynundan ə, yaxud da yan ə, budundan vurula bilər bu iynə. Bu iynəni də vurduqdan ə, sonra biz çətiririk iç parazitlərə. İç parazitlər mütləqli şəkildə olmalıdır. Bunlar əsasən ə, ot yeyən heyvanlarda, yəni ə, sürdət ə, yaşıl otla bəstələnən heyvanlarda mütləqli şəkildə olur. Bu da qaradiyar qurdudu, kılqurdudu deyirlər, ağciyar kılqurdudu, bir də bağırsaq kılqurdudu ki. Bunlar da heyvanımızın bizim kökəlməmə səbəblərindən biri qurtların olmasıdır. Qurtların təmizlənməsi üçün birinci növbədə biz ya tabletkasını uddurmalıyıq. Tabletka bir az da çətindi uddurmaq. Ona görə müəyyən e, dərəcədə biz əsasən qatıq dərmanından istifadə e, eləyirik qatıq dərmanını verdikdən ə, sonra isə 4 gün ə, biz bu heyvanlara heç nə eləmirik. 4 gün ərzində heç bir şey olmur. Bit biranını təmizləməkdən ötürü 4 günümüz burdan getdi. İynəmiz gənə 4 gün iynə vuruldu. 4 gündə burdan getdi. 8 gün sonra isə keçirik iç parazitlərə. İç parazitlərdən də müalicəsi 3-üncüsü 4 gün, 12 gün elədimi? 12 gündən sonra isə biz bu müalicəni yenə deyirəm mütləqli şəkildə eləməli. Çünki qara ciyərlə və əsasən də ağ ciyər. Heyvanın ağ ciyəri tər təmiz olmalıdır. Tər təmiz olmasa problem olur və buna da siz dərmanlar arasında period qoyun. Mütləqli şəkildə period qoyun. Ki, qoy həmin dərmanı işlədə biləsiniz bir gün bu dərmanı verəndən sonra səhər su gün başqa bir dərmanı verirsiz və funksiyasını itirməyə başlayır, həm də e, yüklənmə olur heyvana. Ona görə mütləqli şəkildə istirahət ə e, verilməlidir. Bu da iç parazitdən müalicə qutardıqdan e, sonra isə e, biz keçiririk soyuq dəyməyə görə müalicəyə. Soyuq dəyməyə görə də müalicədə antibiotiklərdən istifadə edirsiniz. E, bu mütləqli şəkildə 3 gün ərzində dalba-daraba bir gündən bir vurulmalıdır. E, yəni 3 dəfə bunu eləyirik. Bu da nəyə görə ə, olmalıdır? Bir gündən bir soyuqdəymədir, burun axıntısıdır, öskürmədir, asqırmadır. Bunların qarşısını almaqdan öntrüdür. Bu müalicə şəraitində isə biz heç bir güvvətli yemdən, siz indi arpa ilə işləyən insanlar bilir, mən tək arpadan gitmirəm. Bizim özümüzün yem rasionu ə, vardır. Mənnə də əlaqə qurup bu yem rasionu haqqında da daha ətraflı məlumat əldə edə bilərsiniz. Ə, sonradan deyək. Soyuq dəymənin zadı iliyəddikdən sonra yalnız ot verilir ya yonca, yaxud da isə ot qarışığı, yonca verə bilərsiniz. Bu müddət ərzində heç bir. Ondan sonra isə yemə alışdırıla bilər və siz e, burada nə qazanmış olursunuz? Əgər məndən istəsəz, mənim yem e, rasionumla, yem proqramımla istəsəz, quzularınız ən azından 6 kq 1 ay ərzində çəki qazandırılacaq və bu sadəcə olaraq 2 ay ərzində e, gedəcək. 15 gün bizim müalicəmiz gedir. Müalicə şəraiti qutarandan sonra isə 2 ay ərzində yemlənmə e, baş verir ki, yemlənmədə müalicə proqramı ə və üstə gələ isə quzuların yemlənmə gündəlik olaraq nə qədər yem yəməlidir? bu haqqda sizlərə məlumat verəcəm və bunları da sizə stabil olaraq üstünüzdə durub deyəcəyəm ki, bu gün bu qədər 300 qram verməlisən, səhər, axşam 400 qram hava keçəcək, 1 kq-a hava keçəcək və ən əsası da, ən əsası da sizin ə, mənim proqramla get getdikdə ə, ən az büdcə ilə daha çox nəticələr əldə etməyinizə 95% şərait yaradıram və burada nəyə sizə garanti verirəm verdiyim proqrama əsasən quzular yem yeyəcək, yemdən dönməyəcəklər. Əgər, ə əgər sizin quzularınızda bundan sonra öskürəkdimi bir çox ə, problemlər ə, olmayacaq və bunun qarşısını aldıracağam. Müəyyən qədər sirlər var. Bu sirlərə siz də sahib ola bilərsiniz. Sadəcə olaraq məndən əlaqə saxlayın. Telefon əlaqə nömrəm 050 891 35 31. Nömrəsi ilə əlaqə saxlayın. Allahın köməyi ilə inşallah sizin quzularınızda daha yaxşı qazanç əldə etməyinizə right yaradacam sadəcə olaraq müasir şəkildə yenilənməyə keçid eləməliyik. Müasir şəkildə quzularımızın müalicəsini etməliyik ki, quzularınız bizim sağlam olsun. Video bu qədər idi. İzlədiyiniz üçün təşəkkür eləyirəm. İnşallah Allahın izniylə dəstəy olun bir çox ətraflı məlumatlarla sizin qarşınızda yenə olacağam. İzlədiyiniz üçün təşəkkürlər.